Bompani, İtalyan mersulları, Sultanı İsrail Merkezi, VIP Dental, diplomat kişi giyimleri ve köküle sazı saz evi takdim eder. Salam əziz tamaşaçılar, hər vaxtınız xeyir olsun, xoş gördük hər birinizi. Həftə içi 5 gün kanalların lideri olan Lider TV-də ölkənin ən reytingli verilişi, qalmaqalsız, ancaq sənətdən biz də danışırıq. Bugünkü günümüzdə çox gözəl bir günə təsadüf edir. 8 mart Beynəlxalq Qadınlar Bayramı, xanımların günüdür. Analarımızın, bazılarımızın bugün bayramıdır. Bütün xanımlarımızı təbrik edirik. Allah onlara can sağlığı versin. Əziz analar, hər zaman, əziz bazılar, əziz xanımlar, hər zaman sevilin, seçilin, nəvəli, nəticəli olun, nə bilim, gözəl ailə sahib olun. Bugün sən də bizim aparcımızsan, Seyra xanım, bu gözəl gül. Bir şeydim, rəngi qırmızıdır, roza alardım, amma istədim ki, qeyri-adi bir gül alam. Sənin də bayramını təbrik edirəm və sənin anan da. Ümumilikcə, öz anan başda olmaqla, bütün anaların, bazıların, hər kəsin, bütün xanımların, Azərbaycan xanımlarının, dünya Azərbaycanlar xanımlarının, hər kəsin bayramını təbrik edirik və burada gözəl xanımlarımız var, çox gözəl bir xanımlarımız var. O xanımlardan birinci, Arzu xanım Şuşalı, bu gözəl gül sizindir, sizin də bayramınızı təbrik edirik. Düzdür, siz özünüz daha güllərdən çox gözəlsiniz. Rəvanə xanım, bu gül sizindir və Qəmər İmanlı, mənim tələbəm. Qəmər, bu gözəl gül də sənindir və nə oldu bala, bir əlində saxladın, bəyənmədin və Arzu xanım tozdu. Qardaş, sən bugün belə bir gözəl gün, bax, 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 bax. Və Arzunu da dedim və bizim dostumuz Tural Atayev, Azərstarın finalçısı, sənə doğrar. Burada kim var? Bax, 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 mənim əziz dostum, gözəl sənətkər. Bəli, gözəl dostumuz kim var burada? Kim? Hər kəsin sevimlisi, tək sizin yox, bütün Azərbaycan xalqın sevimlisi, xanımların, Azərbaycan xalqın sevimlisi Sabir müəllim buradadır. Sabir müəllim, xoş gəlmişsiniz. Siz də xoş gəlmişsiniz, buyurun, siz də tamaşaçıları salamlayın. Sağ olun, sağ olun, təşəkkür edirəm. Bu günləri çox xoş oldu, gözəl xanımın əlindən mikrofonu alıb təbrikə qoşulmaq kimləri. Gözəl-gözəl xanımları, namirləri, analarımızı, bacılarımızı, qızlarımızı, gəlinlərimizi. Çünki həyatın bəzəyi, namir qardaşım, xanımlardır, gəlinlərdir. Yəni, bir sözlə də xanımlardır. Onlar olmayan günü qoy dünya batsın. Bu sözüm heç kimi acıq getməsin. Çünki onlarsız bu həyat heçdir. Bütün kişilərdə borcudur. Xanımların həmişə qulluğunda durub, onların qayğısını çəkmək, onların arzularını yerinə yetirmək. Mən bütün xanımları təbrik edirəm. Bugün çox danışmayacağım. Bugün yalnız mahnı oxuyacağım. Özü də nə, Namiq qardaş? Yalnız və yalnız xanımlara aid dağınam olacaq mənim. Bu qədər. Cənnət hava yeri demirlər ki, cənnət analar əyəqin altındadır. Qadınların əyəqləri altındadır. Analar əyəqin altındadır. Belə qadınların yox, anaların. Bu gün də yenə də onu sağ ol deyim ki, bu çox gözəl oxuyan xanımlar dəvət eləmişsən. Maşallah, bir-birini tamamlayan. Gəncləri, uğurlar arzu edirəm bu gənclərimizə. İlk dəfə efirlərə bəziləri çıxır, bəziləri efir məkanlarında soxulur. Əsas odur. Bayramımız mübarək olsun. Mən vaxt itirmədən, mənim əziz dostum, çox hörmətli xalq artistimiz, vaxt itirmədən istərdim ki, bizim gözəl xanımımız Arzu xanım Şuşalını dəvət edək. Buyur, danışmağa çox yer verməyəcəm. Ancaq bizim gözəl nəğmələrlə bayramdır da. Bayramda neynərlər? Deyərlər, gülərlər. Arzu xanımdan gözəl bir nəğmələr. Xoş gördük, Namiq müəllim. Mən də biz izləyən hər kəsi salamlayıram. Əfqan anamın əllərindən öpürəm. Bayramı mübarək olsun. Bütün Azərbaycan xalqının bayramı mübarək olsun. Qadınlarımızın anam başda olmaqla. Sizə də təşəkkür edirəm ki, bu gözəl verilişdən məni də qonaq dəvət etmişsiniz. Bu gün efirdə olmaq hər kəs istəyərdi ki, bu 8 mart günü ən əxsus da xanımlarımız efirdə olmaq. Yaqub müəllim başda olmaqla salamlayıram onu da. Yaqub müəllim sizi də buradır. Siz de gözəl insandır, bizim əziz dostumuz. Buyurun, sizdən gözəl bir nəğmə gəlsin. Gəlin meydana Arzu xanım Şuşalı. Müzik
çıkacak günlerden kabak, dağları uçuran senlerden kabak, benim uzanacak ellerden kabak, bilirim bu bahar kayıtacaksan, bilirim bu bahar kayıtacaksan. Arzu xanım Şuşalı, təşəkkür. Çox gözəl bir mahnıdır. Çox ədəb ərkəni bir xanımsınız. Həmişə var olun. İlk dəfədir. İlk dəfədir, bəli. Hə, zəhmət olmasa buyurun, bu mikrofona danışın. Bəli, bu mahnımız yəni ilkdir, birinci dəfədir sizin efirinizdə. Siz xahiş eləmişdiniz ki, ilkləri bizim verilişdə ifa edin. Biz də xeyirli uğurlu olsun inşallah. Çox sağ olun, belə mahnılarınız davamlı olsun inşallah. Yaqub müəllimə çalışırsınız inşallah, yəqin ki gözəl uğurlarınız olacaq inşallah. Uğurlar sizə, buyurun əyləşin. Və dostum. Bəli. Buyur. Sizdən də gözəl bir canlı bir ifa eşidək. Mənim gözüm üstə, Namiq müəllim, bu gözəl verilişi bütün dünyaya öz
necə deyərlər, fikri zəkası ilə, öz beyinin düşüncəsi ilə, gözəlliyi ilə çatdıran sənin pult arxasında olan rejissorumuz Aytan xanım var. Aytan xanımı da təbrik edirik. Aytan xanım da rəfiqələrin anaları, bacıları təbrik edirik bir daha. Burada Brilliant xanım da var. Oxay, oxay. Bütün zabir əməkdaşlarımızın adlarını mənə deyirlər. Bəli, bəli. Onların bu gün Nigar xanım, Nigar xanım, Kəmalə xanım, hər birinin bayramını təbrik edirsən, ananı təbrik edə də bunu. Əslində təbrik eləyəcəydim də söz arasına gəldi. Mən də öz anamı, bacılarımı, əmim yoldaşlarım, bibimi, bibim qızların hamısı, ümumiyyətlə bütün Azərbaycan xalqın, qadınların bayramını təbrik eləyirəm. Var ol əzizim, var. Buyur dostum. Bir daha deyirəm, bir daha deyirəm. Yalnız bu günləri xanımlara aid nəğməm olacaq mənim inşallah. Buyur. Sevda, ay canım sevda.
Təşəkkür. Təşəkkür, var olun. Çox gözəl. Çox böyük hədiyə oldu həqiqətən. Xanımlar, var olun, var olun. İndi isə reklamlar. Reklamlardan sonra burada əziz tamaşaçılar. Kanalı dəyişməyin, çünki başqa kanalda da heç bir veriliş yoxdur. Ancaq baxlası veriliş xoş ovqatdır. Reklamlar. Təşəkkür dostlar, bugünkü xoş ovqat verişi 8 mart Beynəlxalq Xanımlar Bayramı gününə həsr olunub, gözəl xanımlarımıza həsr olunub. Bugün burada çox əziz sənətçi dostlarımız var, gənclər var və Sabir müəllim, ölkəmizin dörd bir yerindən sizinlə gözəl oxumağınızı özünüz eşitdiniz. Efir boyu mənim əlaqə nömrələrim gedir, hətta bir dayı Zəhvurda 82 yaşında. Minnətdarım. Deyirlər Sabir müəllimin heç səsi dəyişmir. Dəyişməz inşallah, inşallah. Var olun. Var olun əzizim. Əziz tamaşaçılar, bilirsiniz ki, həftənin 4-cü günü bizdə sənin ulduzun yarışma gedir. Orada Sabir müəllim, Teymur Mustafayev, Cavanşir Məmmədov, Rəhələ xanım Bəndəliyev, o gözəl sənətçilər də Münsif kürsüsündə əyləşir və xoş ovqat ansamblı orada deyərdim o sənətçiləri müşahidə edirlər. Sizin də gözəl səsiniz varsa, efir boyu mənim əlaqə nömrələrim gedir. Sənin ulduzun 7 yarışmamızın artıq seçimi gedir. Gözəl səsli müğənnilərimiz, gözəl musiqiçilərimiz hətta orada iştirak edə bilərlər. İndi isə vaxt itirmədən Sehran xanım, kimi çağırıq? Öncə xanımları gördüm. Bəsünə. Yəqin ki, oğlan qonağımız bağışlayır bizi, kişi qonağımız. Bəli, bəli. İndi isə vaxt itirmədən mən istərdim ki, Qəmər İmanlı, sən hara, sevmək hara. Gəl meydana görüm sən. Ruslan Səfəroğlu, mənim əziz dostum. Qəmər də gənc bir müğənnidir, gənc ilk addımlardır Sabir müəllim. İnşallah ona da uğurlar arz edək. Gəlsin Qəmərdən gözəl bir nəğmə, Qəmərin də anasını, nə bilim, qohum əqrəbələrini, onların da hansı çox gözəl insanlardır, onların da bayramını təbrik edirik. Hər kəsi təbrik edirəm. Danışmaq üçün obisi mikrofondur. Buyur xanım, kömək edilə zəhmət olmasa, Seyran xanım. Başda anam olmaqla bütün xanımların 8 mart münasibəti ilə təbrik edirəm. Gəlsin səndən gözəl bir nəğmə. İlk dəfə də ekskürüzüv olaraq bu da xoş ovqatda. Sən hara, sevmək hara.
Arada bir ses gönder, ya ürəyini kəs gönder, ya özün gəl sevgilim. Ruslan Səfəroğlu və Vüsal İbrahimov, mənim əziz dostlarım. Qəmər İmanlı, mənim tələbəm olub. 4 ay Köklə Sazı-Saz evinin tələbəsi olub. Heç bir musiqi təhsili yoxdur. Amma təbii ki, amma görsən nə gözəl oxuyur. Məncə çox gözəldir. Ruslan da salamlayıram və Sabir məlim. Necədir, bəyəndiniz mahnı? Oo, necə gözəl. Əsl gənclərə aid olanlardır, amma məsləhət görədim, o mahnın əvvəlindəki o balaca musiqi hissəsi var, onu dəyişsin başqa bir cür. Başda, onu mən də demişdim əslində, o indi gənclərin istədiyi bir, hansı ki istəyirlər, hansı ki bir müasir formada belə deyək. İndi isə diskoteka formasında belə deyədim də, bunu gənclər sevir. İndi isə Rəvanə, Rəvanə Ağayeva, ki görə sən nə oxuyasan. Rəvanə xanım da ilk dəfə bizim verişimizə çıxmışdı bir neçə həftə bundan öncə. Çox yaxşı mahnılar oxumuşdu. Bundan ikinci səfərdir. Sənin də bayramını təbrik edirəm. Sənə də uğurlar arzu edirəm. Hər kəsi xoş gördük. Hamını salamlayıram. Dəyərli sənətkarımız Sabir müəllimi salamlayıram. Başda öz anam olmaqla bütün analarımızı təbrik edirəm. 8 mart münasibəti ilə. Bütün xanımlarımızı təbrik edirəm. Dəvətin üçün sizə minnətdarım. Sağ ol əzizim. Buyur, buyur gəl meydana. Sizlə də gözəl bir dəğmə gəlsin. Danışmaq üçün bir mikrofon, oturmaq üçün bu.
Təşəkkür, təşəkkür. Uğurlar sənə. Və indi xanımlar oxudu. Bir Aytaç xanım biraz gözləsin. İndi bir bəy. Çünki bir bəy də oxusun. Bizim Tural Atayevə. Atayev. Tural Atayev bizim əziz dostumuz. Azərstarın finalçısı mənim ədəbli bir dostumuzdur. Gözəl sənəsi dostumuzdur. Bu yaxınlardan bir el şənlikləndi. Elə bizim əziz dostumuz Lətafət xanımın ad günündə orada bir bunun səsini, ədəb ərkanını gördüm və dedim ki, səni dəvət edirəm. Təşəkkür edirəm, Namiq müəllim. Çox sağ olun. Bütün Azərbaycan qadınlarının, beynəlxalq qadınlar günü münasibətilə ürəkdən təbrik edirəm. Elə başda öz anam olmaqla, böylədən özür istəyirəm. Həyat yoldaşımı, ikiz qızlarımı təbrik edirəm. Neçə belə gözəl bayramlara çıxsınlar əziz xanımlarımız. Amin. Buyur əzizim, buyur. Sizdən də gözəl bir nəğmə işləyək. Bir canlı ifa istəyirəm olsun, hələ ansamblla birlikdə. Buyur, buyur, buyur. Yəqin ki, demirsən, daha sizin nəğmə olacaqsa. Ay gözümün ışığı, gülüzlü göyçək qızım, dilimin yazığı, ömrümə bəzək qızım. Ay gözümün ışığı, gülüzlü göyçək qızım, dilimin yazığı, ömrümə bəzək qızım. Qəşəy qəşəy saçları tökülən də üzünə, görənlər oxşadırlar səni mənim özümə. Qəşəy qəşəy saçları tökülən də üzümə, görənlər oxşadırlar səni atanın özünə. Saçları ipek kızım, ömrüme bezey kızım. Ay benim göçey kızım, saçları ipek kızım, ömrüme bezey kızım. Ay maşallah. Bibi bibi can, bibi bibi can. Ay
kası, əziz sənə bir kası. Otur qardaşım balası, sənə qulluq eyləsin. Hay bibi gəlsin səsi, əziz sənə bir kası. Otur qardaşım balası, sənə qulluq eyləsin. Təşəkkür, təşəkkür Tural. Atayev, eşq olsun. Çox gözəl bir nəğmə idi. Səsinə, ürəyinə sağlıq. İnşallah bizim verişimiz bir çox müğənnə sənəsi dostlarımız olub. Bunlar hamısı düşərli olub. İnşallah sənə də yəqin ki düşərli olar, uğurarsan arzu edirəm. İndi mən istərdim, redaktorumuz Zabir bəy, nə qədər vaxtımız var bizim? Vaxtımız varsa, gözəl xanım, ədəbli bir xanım. Bu xanımın xətirini mən çox istəyirəm. Mən də çox istəyirəm, həqiqətən. Çox yaxşı xanım. Arzu xanım, Şuşalı, gəl əzim, buyur, sizdən də gözəl bir nəğmə gəlsin. Bugün Sabir müəllim deyirəm, ancaq bugün gözəl mahnılar gəlsin. Danışmağa çox yer verilmək, çünki bugün bayram proqramıdır. Həqiqətən, həqiqətən. Arzu xanım, Şuşalıdan da bir gözəl bir nəğmə gəlsin. Ağrın alın mahnısını ifa edəcəm. Cabbar müəllim Musayev, musiqisi, sözləri isə Xədicə Murad. Gəlsin, gəlsin gözəl bir nəğmə. Nandır nalar ya
Təşəkkür, təşəkkür. Sağ olun Arzu xanım, çox gözəl ifa idi. Və indi isə çağırılmamış bir qonaq var. Keep the sky on your mind.